Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Növbəti İF 3 ilə BM 2025-ci ildə yeni mobillik dövrünə qədəm qoyacaq. İnternetdə sızan şəkillər yeni klas SUV-da nələri gözləyə biləcəyimizi göstərir. Günün xəbərləri Merkur AI istinadən xəbər verir ki, BM elektromobillikdə yeni fəslin başlanğıcındadır. Daha davamlı gələcəyə doğru transformasiya davam edir və elektrik avtomobillərdə yeniliklər görünür. Elektrik avtomobilləri üçün əsas kimi innovativ platformaya arxalanılır. İlk nümunə 2025-ci ilin sonunda BM X3 olacaq, bu zaman yeni model debüt edib, BM-nin növbəti nəslini müjdələyəcək. Qeyd edək ki, BM-nin şəkilləri Hollandiya AutoEgg-dən alınıb və onların dizayn patent müraciətləri üçün istifadə oluna biləcəyi bildirilir. Diqqəti çəkən məqam konseptin biraz fərqli, biraz da klassik olmasıdır.